Bismillahirrahmanirrahim. Buradan 4-cü cildin 3-cü dərsinin davamını 2-ci hissəsinə keçəcəyik. Fənna'tu lafzun yadullu ala sifatin fismin qablahu. Na'it yani sifat, lafzun yani sözdür, yadullu yani işarə edir, göstərir ala sifatin sifatı. Fismin isimdəki yəni sifəti göstərir. Qabləhu yəni özündən əvvəlki, yəni hu qayıdır yəni o nəət sifətə. Yəni deyir nəət yəni sifət özündən əvvəl yəni gələn isimdəki yəni sifəti göstərən bir yəni sözdür. Və yusəmməl ismul mausufu mənutan. Bu da mausufdur, yəni deyir yusəmmə yəni adlandırılır ismi mausuf. Yəni elə bir sifətlənmiş isimdə, yəni ismi mausuf adlandırılır mənut, mənut adlandırılır. Mənut da yəni yarıçı, yəni sifətlənmiş deməkdir. Və nə'tu yətəbə'ul mənuta fi rafihi və nəsbihi və cərhi. Nəət yəni sifət, yətbəul mənuta, mənuta yəni sifətlənmişə tabe olur, yəni raf yəni adlıq halında, yəni adlıq hal baxımından və nəsbihi yəni onun nəsbliyi baxımından, yəni təsirlik halı baxımından və cərhi yəni yiyəlik halı baxımından, yəni hər üç halda da yəni sifət mənuta, yəni sifətlənmişə yəni tabe olur. Təmrin dərsi 3-cü dərsin çalışması. Ra'a na'tan munasiban fi kulli makanin khalin wa ashkil akhirahu. Yəni deyir münasib sifət qoy fi makanin xalin, fi kulli məkanin xalin, yəni hər boş, yəni xalin, yəni boş, yəni yerə, yəni hər bir boş yerə münasib bir sifət qoy və əşkil əxirəhu, yəni onun sonunu əşkil, yəni hərəkələ. Məsələn, burada boşluqlar verib, yəni onların bir münasib sifət qoyaraq hərəkələyəcəksiniz. Məsələn, burada əl-vələdu, məsələn, deyək ki, əs-sağiru, yuhibbuhu abuhu, məsələn kiçik oğlan onu sevir atası, yəni kiçik oğlanı atası sevir. Məsələn buradakı boşluqları özünüz yəni sifət qoyacaqsınız. Burada da boşluqlar verir. Burada ikinci tapşırıq verilib. Ra'il əsmə'əl ətiyyətə fi cümələn thumə nə'idhə binu'utin münəsibətin mə'ə rabdi əkhirin nə'ti vəl mən'ud. Deyir, yəni aşağıdakı isimləri yəni cümlələrdə qoy, yəni cümcə yəni şəkilində yəni işlətkinən sonra inə'idhə yəni inə'id burada əslində, tənəitu, məsələn, sifətləyirsən, mənasını verir, elə bir əmr formasıdır. İnəit, yəni sifətlə, hə, yəni həmin o isimləri sifətlə, binuutin münasibin, nuut nəətin cəmidir, yəni sifətlər deməkdir, sifət sözünün cəmidir. Yəni, münasib sifətlərlə, yəni həmin o isimləri sifətlə, mə'rabdi əxirin nəti və ləmənuut, nəət, yəni sifət və sifətlənmişin sonunu hərəkələməklə birgə. Yəni, həm isimləri cümlə şəkilində işlədəsən, sonra onları sifətlərlə sifətləndirəcəksən və yəni həm nəətin, həm də mənutun axırında yəni hərəkələyəcəksən. Nəhrun, çay, tariqun, yol, nəxlətun, xurma ağacı, mətarun, yağış, həmin o deyilən isimlər, yəni bunlardır, yəni bu isimlərdən cümlələr düzəldəcəksiniz. Mətarun, yağış, bərudun, soyuq, Əl-məscidu, məscid,
Əl-mənzilu mənzil, əl-xədiqatu baxca, bağ, əs-səmau səma göy, əl-bəhru dəniz, əs-səfinətu cəmi, əl-qitaru qatar, əl-tairatu təyyarə, əl-ğusnu budaq, əl-şəcəratu ağac. Burada üçüncü tapşırı verilib. Kəvvin xamsə cümlin fiiliyyətin. Kəvvin, yəni əmr feylidir burada, yəni qur mənasında qur. Xamsə cümlin, yəni 5 cümlə fiiliyyətin, yəni 5 dənə feyli cümlə qur. Bildiyimiz kimi, yəni cümlələr 2 cürdür. Yəni bir feyli cümlələr var, bir də ismi cümlə olur. Burada deyir, yəni feyli cümlə qur. 5 dənə yəni feyli cümlə var. Burada fiiliyyətin sözü özü cümlənin sözündən, yəni sifətdir. Əl-fəilu fi kullin minhə mən'utan. Deyir, fail elə bir onların, yəni həmin o cümlələrin hər birində mən'ut, yəni sifətlənmiş olsun. Burada mən'ut sözünün təsirlikdə gəlməsinin səbəbi bu olmalıdır ki, elə bir burada bir, bəzən kənə yazılmır, yəni cümlədən həsf olur, silinir. Amma yəni mənadan bilirsən ki, burada kənə var. Burada belə bir kənə əslində olmalıdır. Yəni ona görə, yəni sonu, yəni bu kənənin bu xəbəridir. Ki mənadan da o çıxır. Məsələn, elə bir burada kənə muzarisi yakunudur. Li yakun əmr forma. Çünki burada əmr də adı kəvvin, yəni 5 dənə feyli cümlə qur. Yəni elə bir liyakun olsun mənasını verəcək də liyak. Elə bir bunun əvvəlində bir dənə liyakun var, yəni həzif olub düşübdür. Yəni çünki mənadan da o çıxır. Yəni deyə liyakun əsli bunun belə olmalıdır. Yəni liyakun əl-fəilu fi kulli minhə mən'utan. Yəni olsun fail, yəni fail buradakı yakununun ismidir. Yəni fail olsun mən'ut. Fail yəni sifətlənmiş olsun. Mən'ut da ki, həmin o həsb olunmuş liyakunun xəbəri olmalıdır. Ona görə təsirlikdə gəlibdir. Yəni, fail, yəni onlardan hər birində fail sifətlənmiş olsun. Kəvvin xamsə cümlin fiiliyyətin 5 feyli cümlə qur. Əl-məf'ulu bihi fi kulli fi kullin minhə mən'utən. Məfulun bihi, məfulun bihi də bizdə fiildən sonra gələn o təsirlik halda olan isimdir. Deyir, məfulun, yəni onların hər birində məfulu bihi mən'ut olsun, yəni sifətlənmiş olsun. Kəvvin xamsə cümlin ismiyyətin, 5 dənə də ismi cümlə qur, yəni ismi cümlədə ki, mübtəda və xəbərdən ibarət olur, bildiyiniz kimi, yəni deyir, 5 dənə də ismi cümlə qur. Əl-mübtədəu fi kullin minhə mən'utən. Onların hər birində mübtədə mən'ut olsun. Kəvvin xamsə cümlin ismiyyətin. Yəni, 5 dənə də ismi cümlə qur. Əl-xəbəru fi kullin. Əl-xəbəru fi kullin minhə mən'utən. Yəni, xəbər onların hər birində mən'ut, yəni sifətlənmiş olsun. Kəvvin xamsə cümlin fi kulli vahidin minhə ismun məcrurun mən'utun. Yəni, 5 cümlə qur, yəni onların elə bir hər birində isim, yəni hər birində yəni isim var, yəni məcrur, mən'ut, yəni ismi olan, yəni məcrur, yəni sonu yəni elə bir kəsrəli, yəni yəlik halda və mən'ut sifətlənmiş. Yəni 5 dənə də isim məcrur, yəni yəlik halda və mən'ut, yəni sifətlənmiş ismi olan, yəni 5 ədəddə yəni məcrur, yəni sifətlənmiş ismi olan cümlə qurucu. Yəni, burada fərqi yoxdur. Yəni, feyli cümlə də ola bilər, ismi cümlə də ola bilər, yəni, fail də ola bilər, mübtədə də ola bilər, yəni, xəbər də ola bilər. Yəni, hər nə ola istəsəz, yəni, qoymaq olar. Yəni, 5 dənə yəni, cümlə quracaqsan, onların elə bir hər birində
Yəni bir isim olacaq ki, həm məcrur olacaq, məsələn ya hərfi cərlə ya nə nəsə, yəni ya məcrur halda olacaq, həmçinin yəni sifətlənmiş olacaq.